wieder dann hier zu daneben hängen. İşçat. İşçat ile bilmiş ben de. Ben havadan bilmiş. Ben havadan bilmiş. Havadan bilmiş. Hemen gelmişim buraya. Gel şuna meşgul ol. Siz de koçu destelere yaradırsınız. Siz de adam dövmek istiyorsunuz. Kardeş. Seni bırak kim çağırır? Ben özüm geldim. Yakında olacağım. Ben jurnalistim. Böyle bir itiraz var çekerim. Her yerde. İtiraz yoktu burada. Var itiraz. Kimi? Kimi? Sen kimsin ha? Adam sahip ne? Sen koydun hepsiz. Ben balalarından eledim. Şerefsiz. Ne olup ne olup? Para. Evimi sattın sen. Koymadın bana ev vermeye. Ne olup? Beşten. Der ki jurnalisti kov oradan. Ya kov. Ben gelmişim devlet başkasının serancamı var. Yanvar ayında. Ve tekrar 11 iyon tarihinde. Burada ise özel şirketle mukabele bağlayabilirler. Bina tikilsin. 5 bina tikilsin. Evazinde 75 mənzil verirsin, onun 35 mənzili isə başqa yerdən versin. Mən Timur Abdullayevlə danışdım, deyir dövlətin pulu yoxdur. Dövlət başçısı çıxış edir ki, biz Qafqazda iri dövləyik, inkişaf etmiş bir ölkəyik, bu isə kölgə salırlar, deyir pulumuz yoxdur. Əgər dövlət başçısına müraciət olunsaydı, vəsait ayırardı. Burada bu həyatda bina çıxardı. Vəsait ayırdı dövlət başçısı. Bu həyatda, bizim torpağımız olan bu həyatda gözdən əllilər üçün mənzil tikərdi. Amma bunlar isə... Prezidentin də qərarı var ki... Amma bunlar isə prezidentin bugünkü sərəncamına kölgə salırlar. Harada yaşayırlar, orada da bizə ev biçirlər. Niyə bunu satırlar cəmatı? Hal-hazırda tikilən bina hansıdır? Bu binadır mı? Əli. Qardaş, onu gözdən əllilər üçün... Ceyhun Hacıbəylidə vaxtı ilə bizim torpaqda bina tikildi. Oradan bir dənə köra mənzil verilmədi. Bu da onun növbəti davamıdır. Bir gün də onun növbəti davamıdır. Azadlıq. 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 Güya bizdən 40 nəfərə mənzil veriləcək. O mənzillər də aldıqlar. Satılıb gedir. Aldıqlar bizdən. Əfəndim eyləmiz dəniyə. Mən gözləsəm. Mən burdan sən razı ola bilərəm. Gəlib hamısı bilmirsən kimə verirlər, hara verirlər. İndi gözlə, şakarım deyil. İldə 180 min cəmiyyətə pul verilir dövlət tərəfindən. Heç hara verilir bilinmir, qardaş. 62 yaşım var, mən hava qeyb almalıyam. Hava mənim uşaqlarımı köçürməliyəm. Çox xaşın yardım çəkirəm. O danışsın, danışsın. Deməli, vəziyyət belədir. Hələ birinci mən deyim ki, bu binanın vəziyyətindən. Bu binada, deməli, 88-ci ildə ev növbəsində duran adam ev almayır. 2014-cü ildə duran adam isə ev alır. Bu formada da bu bina paylanır. Bu formada, belə bir usulayçı formada paylanır. Hər dəfələrlə bu Səmiyyər Abdullayev bu əyri işlərini məhkəməyə verir. Dəfələrlə. Məhkəmələrdə bir kəram da olsun, bu satıb dağılıb bütün cəmiyyəti. Məhkəmələrdə bir kəram da olsun, bunun gözü üstə yaşı var. Deyən yoxdur. Bu adam açıq-açıq deyir ki, siz axı kimsiniz? Mən ildə Heydər Əliyev fonduna küllü bir də pul keçirirəm. Mənim arxamda İlham Əliyev durub. Siz axı kimsiniz? Bu adam at oynadır açıq-açıq. Yaxşı gəlib kəsirlər indi buranı. Mənim sabah körpələrim, gecə kişiyəm var. Mən nəvə oynadan baxdım. Mən nəvələrimdən harada oynadım? Yəni, mən onlarla yaşayayım. Harada oynadım mən onlarla? Müsvacidir vəziyyət. Bu adam qoçudur, qardaşım, qoçudur. Mümkün yox, qoçudur bu adam. Açıq aşağıdır ki, mən arxamda deyil, İlham Əliyevdir. Mən ilində Heydər Əliyev fonduna pul keçirirəm, külli ilərdə, arxamda da İlham Əliyevdir. Gel, nəhara gedirsiniz, gedirsiniz. Zahmışız çəşbaş. Xanım da bir ikilə. Prezidentimizə əvvəlcədən təşəkkür eləyirəm ki, bu binanı tikib, onun açıqlarına da... Mən prezidentimizə təşəkkür eləyirəm, mən xanım sizə. Prezidentimizi hər dəfələrdən anladılar. Prezidentimiz həmişə deyir ki, heç kəsi incitməyin. Prezidentimizə heç əhəmiyyət qoyan yoxdur. Amma çox xahiş eləyərdim ki, bu tikilən binanı təzədən araşdırma aparılsın ki, kimlərin haqqı kimlərə verilibdir. Mən ancaq onu istəyirəm. Bir də ki, qaldı ki, bu tikilişə heç mən də razı deyiləm ki, mənim əlillərimin qabağını, o qədər cəmiyyətimizin yerləri var ki, hamısı satılıbdır. İndi burada təzədən nə tikirlər?
Həyəti tuturlar, həyəti. Tuturlar ki, bina götürəcəklər bizim üçün. Oyundan çıxmalar, həyəti. Kirəsi yenilər var, keşinə var, dərinə gül var, yasamal var, binə qədi var, zabrat var. Tikilsin də, niyə imamı gəlib bu əliyyətli? Satılır, torbaq satılır, burada kombinat yok. Çox istəyəndim ki, araşdırma geçsin, bax bu binada. Görsün burada 50-dən çox gözlə, heç gözlə əlim yok, heç olsun. Mən çox istəyərdim ki, araşdırma. Ağır rüsvayçı, bina rüsvayçı vəziyyətində var. Çorlar üstüne koymasın diyor ki biz şeyden bilir. Ben bu basitada olaya müracaat edeyim buradan etir vasıtasıyla. Bir tane araştırsın böyle bu bina neçeye başı yani. Dört tane binanın bu. Bizim gelip yaşadığımız yere baksanız elin sağlam insan orada yaşayabilmez. Elillerimiz gelin görün hansı vəziyyətde yaşayır. Hamısı bütün aidiyyatı qurumlar da bilir. Nerman İcra hakimiyyəti de bilir. Səmiyyə müəllim de bilir. Özleri bizim ne vəziyyətde kışın kışta zorakılıqla çözürdürler bizi asan xidmətdə. Ama görün biz ne vəziyyətde yaşayırız. Görün ne vəziyyətde yaşayıram. Xahiş edin gelin çekiliş edin. Verin efirə. Qoyun prezidentimiz görsün ki, əlilləri nə cür sürüklüyürlər onu.